Həqiqətən də vurğuladığınız kimi Azərbaycanın qələbəsi öz ərazisində separatçı bir qurumu ləğv eləməsi, separat yuvasını məhv eləməsi nəinki Gürcüstan üçün, elə Ukrayna üçün də bir çox separatizmlə əziyyət çəkən ölkələr üçün də bir nümunədir. Ancaq biz bir reallığın da şahidi olduq ki, ötən 30 illik işğal dövründə beynəlxalq hüquqda bizim xeyrimizə, norma və prinsiplərin bizim xeyrimizə olmasına baxmayaraq, təəssüflər olsun ki, uzun danışıqlar nəticəsində biz öz ərazi bütövlüyümüzü təmin edə bilmədik. Nə baş verdi? Azərbaycan legitim güc tətbiq etmək nəticəsi ilə öz torpaqlarını geri qaytardı. Və bu daha sübut olundu ki, cənab prezidentin də vurğuladığı kimi, əgər torpaq işğal olunursa, atəşkəs müharibəni bitirmir. Sadəcə uzadır. Azərbaycan hərbi güc nəticəsində torpaqları bərpa etdi. İndi bu nümunədən digər dövlətlər istifadə edə biləcəkmi? Bunun şərtləri çox ağırdır. Azərbaycan bu həddə gəlməsi üçün çox böyük hərbi, iqtisadi, diplomatik, siyasi bir çabası olmuşdu. Çox böyük məharət göstərmişdi və onun nəticəsində biz buna nail ola bildik. Burada, hörmətli Tofiq müəllim, həm işğala məruz qalan, həm işğalçı, həm də üçüncü qüvvələr üçün çağırışlar var. Məsələ burasındadır ki, bundan nə dərəcədə nümunə götürüləcək. Amma bir şeyi dəqiq deyə bilərik ki, Azərbaycanın nümunəsində Cənubi Qafqaza, Azərbaycanın maraqları nəzərə alınmadan artıq müdaxilə məhdudlaşır. Azərbaycanın güclü, müstəqil siyasət həyata keçirən lideri var, sözün hər mənasında və Azərbaycan özü, öz ərazi bütövlüyünü təmin edib və regional səviyyədə bu müstəvidə Azərbaycan artıq oyunçuya çevrilib və bunu qurmaq da asan olmuyor. Bilirsiniz, bugün dünyada məlumdur ki, qlobal proseslər gedir. Rusiya-Ukrayna müharibəsi fonunda demək olar ki, beynəlxalq ticari, iqtisadi sistem iflic vəziyyətə düşüb. Həmin o istiqamətdə nəqliyyat yolları sıradan çıxıb. Böyük oyunçular, Çin, məsələn, Avropa kimi oyunçular üçün yeni logistika yollarının axtarışına çıxıblar. Bax, bu mənada Azərbaycanın indiyənə qədər həm də investisiya qoyduğu nəqliyyat, kommunikasiya xətlərini də nəzərə alaraq Gürcüstan və Azərbaycanın əhəmiyyəti olduqca artıb. Bizim həyata keçirdiyimiz siyasət, bizim əlaqələrimiz, həmin o nəqliyyat kommunikasiya xətləri, TANAP, Bakı-Tbilisi, Qars, Bakı-Supsa, Trasekha, bax bu kimi layihələr artıq regional layihə statusundan çıxıb, qlobal miqyasda bunun əhəmiyyəti artırıb. Bu, təbii ki, Azərbaycan-Gürcüstan strateji tərəfdaşlığı çərçivəsində olur. Amma bu strateji tərəfdaşlığı, bu münasibətləri quran fundamental faktorlar var. O fundamental faktorların başında Azərbaycanın Cənubi Qafqazda qurduğu bu siyasi arxitektura dayanır. Bunun nəticəsində bu proseslər qurulur. Təbii ki, Azərbaycan-Gürcüstan arasında münasibətləri bir neçə çeşidə bölərik. Ümumiləşdirsək, biz bunu hərbi təhlükəsizlik sahədə münasibətlər kimi qiymətləndirə bilərik. Və bunun bəhrəsini biz 44 günlük Vətən müharibəsində gördük. Gürcüstan Ermənistana o hərbi başlıqların getməsinin qarşısını aldı. Hal-hazırda da Ermənistan Gürcüstan üzərinə yox, İran üzərinə silahlanır. Keçən ilin aprel ayında Azərbaycan, Türkiyə və Gürcüstanın hərbi sahədə münasibətlərin inkişaf olması ilə bağlı Tbilisidə gəldikləri razılığı nümunə göstərə bilər. Bu, Cənubi Qafqazın təhlükəsizlik arxitekturasını yenidən qurur və bir nümunədir. Təbii ki, digər bir çox mühüm məsələ iqtisadi əməkdaşlığımız, sazişlərimiz, bizim nəqliyyat kommunikasiya xətlərimiz, az əvvəl sadaladığım regional, qlobal layihələr. Azərbaycan sadəcə Gürcüstanı yox, Türkiyəni yox, eyni zamanda 8 Avropa İttifaqı ölkəsini qazla təmin edir. İndiki bir şəraitdə bu olduqca həyati əhəmiyyətə malik olan bir addımdır. Bir də mən fikrimi bundan tamamlayım. Gürcüstan-Azərbaycan arasında növbəti bir ciddi faktor Azərbaycanın, Gürcüstandakı Azərbaycanlılar faktorudur və Azərbaycanın və Azərbaycanlıların Gürcüstanda mövcud stabilliyə, mövcud hökumətə verdikləri dəstəkdir. Bunun nümunəsini biz yaxın vaxtlarda Gürcüstanda həyata keçirilən seçkilərdə ciddi formada görürük. Azərbaycan-Gürcüstan dostluq məsələsinə Azərbaycanlılar ciddi dəstək verdi. Azərbaycanlıların olan ərazilərdə indiki hökumətin səsi
80%-lərə, 90%-lərə çatdı. Halbuki biz Cavaxetiya bölgəsində, ermənilər yaşayan bölgədə əksini gördük. Gürcülərin yaşadığı bir çox yerlər, məsələn Batumidə, Tbilisdə bunun əksini gördük. Yəni bu çox ciddi faktorlar bizim o strateji tərəfdaşlığımızı şərtləndirir.